Salam dostlar, biz Avtosfer komandası olaraq sizin qarşınızdayıq. Bugündən biz Avtosfer TV layihəsinə start veririk. Monza yarbarının sponsorluğu ilə, dəstəyi ilə. Monza Azərbaycanda mühərrik yağı, çünki yağları sahəsində özünü tanıdan bir brenddir və Almanya'dan birbaşa olaraq Azərbaycana gətirilir. Bu işə başlayıb bizim dəyərli dostumuz Qoşqar Əsadzadə və onun komandası Qomas Avto Bayramoğlu Servis Babək prospektində aspekti oldan sonra sağda da, solda da sizin xidmətinizdədir. Və bizim layihəmizin məqsədi barədə qısaca məlumat vermək istəyirəm. Düşünürəm ki, bəzən oxucularımız yazıları oxumaqdan yorulur, bəzən sevə-sevə oxuyurlar. Yəni, hər düşüncədə olan, hər vaxt bölgüsündə olan insanlar var, onları nəzərə alaraq bəzən biz yazdıqlarımızı elə özümüz sizə demək qərarına gəlmişik ki, qısa, konkret sizlə gündəlik mövzular ətrafında müzakirələr aparaq. Düşünürəm ki, belə daha əlverişlidir və bir-birimizi çox yaxşı anlayacaq və maraqlı diskusiyalarımız da olacaq. Yol hərəkəti qaydaları ilə bağlı, ictimai nəqliyyat sahəsində vəziyyət, eləcə də avtomobil təmirinə aid yağ, təkər, bütün bu mövzular ətrafında müzakirələrimiz olacaq. Sizin üçün suallar bölməsi aktivdir. Biz yaxın ki, yaxın gələcəkdə Orkanın dəstəyi ilə bu zəng vasitəsilə də sizin suallarınızı qəbul edəyərik ya da WhatsApp vasitəsilə bunu hazırlayacaq sizin üçün. Mən dostlarımı da sizə təqdim edim. Yaxın ki, əksəriyyətiniz tanıyırsınız Orkan Əli və Təbriz Yusubov. Bizim dəyərli komandamızdır. Mən Elmət və Muradlı. Ümid edirəm ki, bu ismarızımız sizə çatdı və səmimi şəkildə bunu qəbul edəcəksiniz. Bugün biz qısaca olaraq bir yol hərəkəti qaydalarının əlifbası mövzusunda danışacaq. Əlifba haradan başlayır? Mühərriki işə salıb manevrə başlamaqdandır. Yəni, hərəkətə necə başlamalıyıq? Və mənim üçün maraqlıdır Təbrizin fikirləri. Hərəkətə necə başlamalıdır? Sürücü dükkan arxasında əyləşdi, açarı taxtı və əvvəlcə nə etdi? Əvvəlcə, mühərrikə işə salmamışdan əvvəl, sonradan birinci təhlükəsizlik kəmərini taxsınlar. Bəzən o sürücülər yola düşür və yola düşdükdən sonra yadına düşür ki, mən təhlükəsizlik kəmərini taxmamışam. Və bu qəza nəticəsində xəsarətdə nəticələnir. Və təsvirə olsun ki, artıq yolda hərəkət edəyək kəməri taxanda iki əl də şükanlardan üzülmüş vəziyyətdə olur. Yəni, o da çətin olur. Çox çətin olur. Yəni, ikinin yoldan yayılır və qəlbək hadisə edilməkdir. Ona görə də yəni, mühərriki işə salmadan əvvəl bunu ekspertlər də daim deyir. Təhlükəsizlik kəməri taxmaq lazımdır. Sonra mühərriki işə salıb hərəkətə başlamaq lazımdır. Və hərəkət zamanı nə etməliyik? Hərəkət başlamamışdan öncə dönmə işığını yandırıb müvafiq istiqamətdə solda saxlamışsınızsa sağa yandırmalısınız, sağda saxlamışsınızsa manevrə başlayanda sol dönmə işığını yandırıb hərəkətdən başlamazdan əvvəl güzgüyə baxmaq lazımdır, xarici güzgülərə. Bəzən sürücülər dönmə işığını yandırır və hərəkətə başlayır. Elə bilirlər, onlar üstünlüyü yanmamışdır. Hamı dönmə işığı sürücüyə heç bir üstünlük vermir. Yol hərəkəti qaydalarında da belə yazılır. Yəni, hərəkətə başlayarkən, manevrə başlayarkən güzgüdən baxırsınız və yaxud da pəncərədən seyr edirsiniz ki, yaxınlaşmaqda olan nəqliyyat vasitəsi varsa, deməli, üstünlük onundur. Siz hərəkətə başlayırsınızsa, onu gözləməlisiniz, o sizi gözləməməlidir. Yəni, İndi olur, bəzən bizdə mental xüsusiyyətlər var, o bir dəqiqə məsələsi, bir parmağımızdan işarət. O ayrı məsələdir. İndi o yay aylarında pəncərələr açıq olur, hamı birbirini daha yaxşı görə bilir və xahiş minnətlə biz hərəkətə başlaya bilirik. Amma qaydalar bunu demir. Yəni, siz ondan bir dəqiqə vaxt istəyəndə, o da vaxt dayanmasa, vursa,
Günahsızdır. Günahsızdır, əlbəttə günahsızdır. O kəsəndə fikir var. Mən ümumiyyətlə, biraz başqa düşünürəm. Mən təbiyyətini deyiləyən razıyam, amma mən düşünürəm ki, avtomobilə əyləşməmizdən 5-dən əvvəl ən azından bir dövrə avtomobilin ətrafına bir buna baxmaq lazımdır. Bəlkə təşəkkürləri boşalır. Bəlkə hər hansı bir xaricində bir problem var. Məsələn, bəzi nə olur ki, qapılar açıq qalır və yaxud hər hansı bir digər bir maniyə var ki, əvvəlcədən onu aradan qaldırıb, daha sonra avtomobil əyləşmək lazımdır. Dönmək işini çox təsirlər olsun ki, yəni, bu artıq siz özünüz sığortalayırsınız. Yəni, bu hər dəqiqə başı eləmək edə bilərsiniz bunu. Amma maşını deyək ki, binanın həyətində saxlamışsınız və yaxud da qararda saxlamışsınız. Həqiqətən, səhər-səhər mühəlliki işə salmanızdan əvvəl bir ətrafına bir dövrə baxmaq lazımdır. Xüsusən qış aylarında bu zərurətdən ileri gəlir. Çünki o ev heyvanlarından it pişik görürsünüz, maşının altında girir, təkərin üstündə yatıb qalır. İsti olduğuna görə əadətən mühərikin altında yatırlar. O mənada biraz diqqətli olmaq lazımdır. Hətta dəqiqlərdən belə bir misal var. Deyirdi ki, məsələn, maşın səhərsə işə salmamışdan əvvəl, deyir, yağına suyuna bax. Belə bir ifadə var. Əlbəttən o... İndi müasir avtomobillərdə artıq bu problemi yoxdur. Ümumiyyətlə, bu belə desək ki, bir avtomobilə əyləşməmişdən əvvəl, yəni babalarımızın dində desək, bir onun yağma suyuna baxmaq. Yəni, ən azından bir avtomobilə nəzarət eləmək lazımdır, mən düşünürəm. Bəli, biz manevrdən danışdıq. Manevrin ikinci mərhələsi başlayır, yolda zolaqlar üzrə hərəkət. Biz yol hərəkət qaydalarında bunu oxuyuruq, qavrayırıq, amma təşkil olsun ki, yolda buna əməl etməyik. Bizdə biz yollarımızda hansı zolaqlar üzrə hərəkət müəyyənləşdirilir və bu dönmə zamanı, sürətlənmə zolağı və s. Şərtləri kənara qoysaq, yəni biz düzünə hərəkət edirikisə, bir zolağımızda hərəkət edilməliyikdə. Yəni, bəzən o iki zolağı, belə deyək, bir zolağı salıb tən ortaya, iki zolağının hərəsindən yarısını zəbd edib gedənlər var. Bəzən mən bu stasiyonlar postlarda olanda və yaxud da bu kamera şöbəsində olanda baxıram, doğrudan adamı çox narahat edir, çox incidir ki, yəni doğrudan biz nizam-intizamla düzgün bir cərcə ilə hərəkət etməyə öyrəşməmişik və yaxud da nə vaxt buna öyrəşəcəyik. Zolaqlar üzrə düzgün hərəkət, İnzibat Xətalar Məcəlləsində hərəkət etməmək İnzibat Xətalar Məcəlləsində 327.1-ci maddə ilə məsuliyyət yaradır, yəni 40 manat, bəzən 40 manat cərimədir, bal nəzərdə tutulmur, bəzən sürücülər haiküylə zəng edirlər, sual verirlər ki, mənə cərimə gəlib, amma bilmirəm deyə. Maddəyə baxsın ki, 327.1-də, yəni avtomatik izmini bilirik ki, manevr qaydasını pozmaqdır. Düzdür, kameralar hələ ki bunu çatdırıb yaza bilmir. Mənə elə gəlir ki, yol polisi o cərimələri tətbiq eləməyə başlasa, gün ərzində bəlkə də bir o təcrübəsiz sürücülər və yaxud bilərəkdən bunu edən sürücülər gün ərzində bir 5-10 dəfə o cərməni yemiş olarlar. Amma yol polisinin kameraları hələlik bunu yalnız o dönmə zamanı, ötmə zamanı qeyd ala bilir. Məsələn, deyək ki, siz ən sağ zolaqdan sağa dönməlisinizsə, ikinci zolaqdan dönürsünüz və yaxud da düzünə gedən zolaqdan sağa sola manevr edirsiniz. O zaman görürsünüz ki, kameralar artıq bu xətaları qeyd almır. Yəni, siz oturub gözləməyin ki, o xətaları nə vaxt qeyd almağa başlayacaqlar, biz onda ona əməl edəyək. Yəni, siz öz təhlükəsizliyiniz üçün buna əməl etsəniz, daha faydalı olar. Yəni, yaxşı şeylərə öyrəşmək lazımdır. Mənə də gəlir ki, bu maddi tərəfləri qoyuluq, qanunda belə yazılıb, belə də olmalıdır. Bunun mənəvi tərəfi də var. Mən sizə çox səmimi şəkildə deyirəm. Təbriz bu sahədə bəlkə də bizdən daha öndədir, yəni qaydalara əməl etmək sahəsində çox prinsipaldır. Ona görə mən o xətrini çox istəyirəm və ona görə də bu gün bizim yanımızdadır. Bilirsiniz, yol hərəkəti qaydalarına əməl etmək artıq bizim ölkəmizdə yavaş-yavaş bir prestij kimi görünür. Yəni, siz düşünməyin ki, kənarlıqanda sizə kimsə bax güləcək, siz düşünməyin ki, qaydalara əməl etsəniz, kimsə sizə lağlar eləyəcək. O dövr artıq getdi. Vaxt var idi, qırmızı ışıqdan keçənə bizimkilər əl çalırdı. Bəh-bəh deyirdi ki, mən kəsim onu görsünə qırmızıdan keçə bilir. Amma get-gedə zaman göstərdi ki, biz qırmızı ışıqdan keçənləri qəbristanlıqda dəfn eləməyə başlayırıq. Və hətta onun başdaşının üstünə öylə sürgülü maşının şəklində həkk edirlər. Və mənasız bir ölüm baş verir. Yəni, ölüm o zaman mənalı olur ki, bir vətən uğrunda getdik, şəhid uğrunda, ailəmiz üçün və
övladlarımız üçün canımızdan keçdik. Buna mənalı ölüm deyirlər. Yəni, sükan arxasında ölüm olur, bəzən qaçılmaz situasiyalar var. Onları kənara qoysaq, məsələn, gecə Əcəmi metrosu ətrafında iki təkər sürürlər, nə bilmək, nə oyunlardan çıxırlar. Beləsinin ölümünə nə mənalı qatmaq olar, yəni o hərəkəti edən, nə anlam beləsin, yəni o qadınlar yoxşub şahsiyyə baxsın deyəndə heç olmasa nə desinlər ki, bu adam niyə öldü? Nə deyib ağlasınlar? Nə deyib ağlasınlar da, yəni elə bir açıq danışır, sadə demə danışırıq ki, böyle hamı bir-birimizi başa düşər. Yəni ki, bizim fikirlərimiz indi bəziləri, bəlkə də kanalı dəyişəcək, keçəcək, inboxda yazışmaya başlayacaq. Amma bəzilərinə yəqin ki, təsir edər bizim sözlərimizin. Sən mənim qardaşlarımda bu ölkəndəki şeylər ki, biz yəni izləyicilərimizə mən təşriflər də aldım. Ümumiyyətlə, hansı mövzulardan onları maraqlandırır. Burada həm yol hərəkəti təhlükəsizliyi ola bilər, həm avtomobilin təmiri ilə bağlı məsələlər ola bilər, yağ dəyişmək ilə bağlı məsələlər ola bilər. Yəni, burada biz hansı mütəxəssisləri dəvət edirik? Hətta bizim elə bir imkanımız var ki, Monza avtomobil yağları sizin avtomobilinizi dərhal sistemdə yoxlaya bilər. Ki, siz əslində hansı yağlardan istifadə edəməlisiniz, yəni koduna qədər, nömrəsinə qədər, markasına qədər və Monza yağı ilə yanaşı, Monza Auto tərəfindən hal-hazırda bazara 5 çeşiddə yağ təklif olunur və bu yağlardan istifadə edəməlisiniz. Bu karoka yağının, motor yağının çox az bir yağ dəyişməlisiniz. İnşallah oradan da bir canlı yayımız olar. Və yağlar şəhərciyindən də bir təqdimatımız olar ki, bu istifadəçilər o yolu tanısınlar. Babaş prospektində çox rahat bir yerdə deyil, yol kənarındadır. Təbristənin fikirlərində maraqlıdır. Yəni, bu yolaqlar üzrə düzgün hərəkət etməmək, düzünə hərəkət zamanı sağa sola manevr eləmək. Yox, tutaq ki, sola əmredici nişanlar 5-8 bir məşhur nişan. Artıq yavaş-yavaş tətbiq olunmağa başlayıb bu nişanlar. Və bunu da hətta görəndən sonra sola gedən zolaqla düzünə hərəkət edənlər var. Bax, yəni, cərbələrindən sonra onun o ağrıdıcı məqamları var ki, necə edək ondan canımız qarşısın. Necə bu manevrdən danışılsa, bizim sürücülərin belə bir pis vərdikləri var. Misal üçün, misal olaraq deyəmiş, Yusif Səfərov küçəsi və Heydər Əliyev prospektindən gəlib Yusif Səfərov küçəsinə giriş hissəsində səhv döngələr var. Səhv döngədə bizim sürücülər öz zolağında düzgün yerləşə bilmir. Yol sola səhv döngəsə... Hətta normal döngələrdə də var bu problem. Bəli, bir-birinin yoluna çıxmaq. Əgər yol sola səhv döngədirsə, sürücülər zolaqdan çıxırlar, yəni zolaqı kəsə-kəsə gedirlər. Və ya sağaqsa, eynən həmin kimi, sağa kəsə-kəsə gedirlər. Bu belə olmamalıdır. Sizin sürətiniz 60 km/s sürətdirsə, məsələn, yaşayış məntəqəsində, və gəlirsiniz, səhv döngəyə çatırsınız, döngədir. Öz zolağınızda yerləşin və əgər dönə bilmirsinizsə, sürətini biraz aşağı. Şəraitə uyğun sürət seçmək lazımdır. Qanunvericilikdə də var ki, hərəkət sürətini şəraitə uyğun seçmək lazımdır. İstər yol şəraiti, istər hava şəraiti, yəni bunlar hamısı nəzərə alınmaq. Fərq etməz, yəni. Bizim sürücülər çoxsu buna əməl etmir və nəticədə gəlib zolağı kəsə-kəsə gedəndə digər qonşu zolaqdakı maşınla toqquşur. Toqquşanda o yəni, sağdan soldan toqquşmalar baş verəndə bu cür situasiyalar. Digər sürücü də bu qəzadan qaçmaq üçün sola çəkəndə gedir o bizim maşına dəyərlər. Belə zəncirvari qəza baş verir. Və eləsi olub ki, yəni video görüntülərdə də görsən, qəza görüntülərində. O bizi sürücü də hadisədən yayılmaq istəyəndə gedər. Yolun kənarında olan məsələn, dəmir məhəccərə dəyir. Keçir yolun əkisi qanaqları. Avtostradada yayılan bu videoları yəqin ki, bizi izləyənlərin çoxsa izləyib və onlar da görürlər. Biz əslində o videoları şov xatirinə yayırıq. Əslində Orxan, əksəriyyətini Orxan hazırlayır onları. Həm montajını, həm mətnini özü yazır. Siz baxın o videoları, biz maarifləndirici məqsədlə bunları təqdim edirik ki, yəni insanlar ən azından bilsinlər ki, bax bu hadisə niyə baş verdi. Və mən əminəm ki, əksər sürücülər baxır ki, mənim də başıma belə situasiya gəlib, yaxşı tutanmışam. Yəqin ki, növbəti dəfə o videoya baxandan sonra növbəti dəfə o səhvi eləməyəcək. Manevrin ən pik nöqtələrindən biri də var. İstəyərdim bu barədə danışaq və izləyicilərimiz də çox yormayaq. Növbəti buraxılışlarımızda daha geniş danışarıq. Qarşılıqlı keçmə və maniyə ilə qarşılaşdıqda sağa-sola qaçıqma.
ən böyük bəlalardan biridir, ən böyük problemlərdən biridir. Çox təəssüflər olsun ki, sürücülərimizin bir 50% qədəri çox pis vərdiş edir. Qarşıya bir maniyyə çıxdıqda o dəqiqə fikirləşir ki, sağa qaçırdım, sola qaçırdım. Əyləc tamam yaddan çıxır. Yəni bir nəzər almaq lazımdır ki, bu maşına əyləc nə üçün qoyulub? Maniyyədən yayılmaq üçün. Maniyyədən yayılmaq üçün, amma bizim əksər sürücülərimiz yalnız sağa sola dükkanı qaçırmaqda görürlər. Amma bu düzgün seçim deyil. Siz şəraitə uyğun sürət seçsəniz, əyləc vasitəsilə istənilən maniyyədən yayına bilərsiniz. Yəni gəlirsiniz öz zolağınızla və görürsünüz qəfil, kimsə qəfil tormozladı. İndi ola bilər zərurətdən və yaxud da öz kefindən dayanıb, amma dayanıb da bunun yeri burası deyilir ki, o dəqiqə sağa sola qaçırmağı düşünməyək. Yəni bir düzgülər vasitəsilə yola nəzarət edirik və əyləcdən istifadə edirik. Tam olaraq istifadə etmək lazımdır. Ən sərt tormoz nə qədər gedirsə, o qədər də istifadə etmək lazımdır. Mən düşünürəm ki, bizim sürücülərimizin əksəriyyəti niyə qaçırdır sağa sola? Çünki maşında nə özü təhlükəsizlik kəmərini tanımır, nə sərnişinlər. Və bilir ki, qəfil tormozlanma, yəni o dibinə qədər tormoz deyilir də onunla. Bilir ki, arxadakı sərnişin gəlib papresi qucaqlayacaq, ona görə qaçırtmalı sürünür. Çünki arxadakılar narahat olmasın. Yəni ona görə maşına minəndə təhlükəsizlik kəmərini siz də bağlayın, sərnişinlərə də tövsiyə edin ki, yəni belə situasiyalarda... Hətta arxa, yəni arxada oturacaqlarda əyləşən sərnişinlər. Bəli, yəni hadisə zamanı Ərşad müəllim daha yaxşı bunu bir dəfə izah eləmiş ki, kinetik enerji deyilən bir şey var. İnsan kütləsi qəza anında daha da ağırlaşır. Deyək ki, sizin çəkiniz 70 kg-dır, hadisə anında nə qədər olur? Tona yaxın gəlib çıxır adamın çəkisi, yəni təsəvvür edin, o dərəcədə, yəni sürətdən asılıdır. Bir də basırsınız, bir də təsəvvür edirsiniz, baxın ki, arxada oturan insan kəməri taxmayıbsa, qabaqda oturan ona kəməri taxdı, deyək ki. Onun çəkisi gəlir, vurur, oturacağı qırır, adamı kəmərli dadlı yapışdırır şişdən. Yəni, arxada oturan adamın kəmər taxmamasının, bax, belə fəsadları da var. Biz növbəti gedişlərimizdə bu arədə danışacaq və bir nümunə kimi də elə bu yaxınlarda Səməd Vurğun Zərif Əliyev küçələrinin kəsişməsində bir hadisə baş vermişdi. Orada üç uşaq anası olan bir qadın maşında əlaq olmuşdur. Hyundai markalı avtomobildir. Bax, elə bir hadisə olduğuna görə, əslində onlar da kəmər taxmadığına görə arxadakı sərnişin gəlir, oturacağı sıxır və qabaqda oturan sərnişin qadın avtomobilin şişti ilə oturacağı arasında qalır və hava çatışmazlığından, yəni normal nəfəs ala bilmədiyini deyir, o boğulur. Orada görür. Yəni, bunun hadisə şahidləri də danışır ki, onlarla adam yemişdir, nə qədər hətta oğlu biləkli, güclü insanlar gəldi, o sizin yanına, yəni oturacağı geri çəkə bilmədilər. Hər halda mən deyərdim, bu barədə biz Hyundai şirkətinə də rəsmi sorğu verəcək ki, bu nə problemdir ki, yəni oturacaq bir insanın həyatına son qoyur. Yəni, bu barədə bir ciddi araşdırmamız olacaq. Digər tərəfdən qarşılıqlı keçmə zamanı, manevrinin ən böyük bəlalarından biridir. Yol hərəkəti haqqında qanunda açıq şəkildə yazılıb, qarşılıqlı keçmə zamanı maniyyə kimin qarşısındadırsa o yol verməlidir. Yəni bu 2-2-də də burada başqa bir seçim şansı yoxdur. Təbriz istəyirsən əlavələn olsa bu barədə də bir az izah verir. Qarşılıqlı keçmə. Qarşılıqlı keçmə bəli, bəzən sürücülər Dərəbabadan qayda qanunu yaradıqlar özlərinə və deyilər ki, kim məsələn, yokuşla yuxarı qalxan yokuşla yuxarı qalxan da düşdüyü, amma belə bir şey yoxdur. Yəni, burada yol nişanları var. Enişin dərəcəsini göstərən nişan var. Xəbərdar nişan. O olduğu halda və sən yokuşla yuxarı qalxırsansa, maniyyə varsa qarşında, həmin nişan yəni, enişin aşağı düşən nəqliyyat var. İkisinə də. Bəli, var. Həm sürücülərə də həm nişan qoyulur. Əgər o nişan varsa, o nişan olduğu halda enişin aşağı düşən sürücü görürsə ki, yoxuşuna yuxarı qalxan sürücü qarşıda maniyyə varsa, o halda dayanıb həmin sürücüyə görürlər. Amma bu hər bir halda tətbiq olunur. Yəni, sırf mən dediyim nişanlar olur. Yəni, biz hələ düz yoldan danışırıq da, yəni adətən bizə elə sərt eniş yoxuşu çox deyil. Düz yollardan danışırıq. Maniyyədən danışırsa da bunu da əlavə edeyim. Videolar paylaşırıq bəzən sosial şəbəkələrdə də manevr qaydasını pozan sürücülər. Bizi tənqid edirlər ki, bu nə xətadır ki, elə bir təhlükəli hərəkət eləmək baxıb bunu paylaşırsınız.
Təkrar olmaya bilər, amma pis vermişdir. Bəli, həm pis vermişdir, həm də qəzaları araşdıranda, onu bizi izləyənlər də özləri də, məsələn, qəza videolarına baxıb, özləri də araşdıra bilərlər. Qəza nədən yaranır? Elə mani bir mövzu nə yaranır? Mani bir qaydasının pozulmasından qəza yaranır. İndi svetoforu qadağa necə işləyən çıxmaq şərtində qəzaların çoxu sürət həddi və mani bir qaydasının pozulmasıdır. Onunla yəni, yaranır. Bu mani bir qaydasının pozmasaq, hamımız ona ciddi şəkildə riayət eləsək, qəzaların sayı görəlik dəfələrlə aşağı düşür. Yox, ayrıqdan yenə deyiləm, belə bir maşınlıq ki, yer qalıb, ara məsafəsi saxlayıb bilən kimsə ya. O bir maşınlıq yerə gəlb girmək var, adət. Gələk o olsun, və yaxud da ki, o, necə gün bundan qalıb bir video yayılmış. Ara məsafəsini qalıb. Gəlir deməli, ara məsafəsi saxlayıb insan. Sadəcə bunu sarıldığı bir maşının belə keçməyinə bir təhər bir yer qalıb. O, arkadaş da bir gör qadarına bayılacaq, gəlir avtobusun, Sokun sındırır ya o tərəfdən vurur şişəni, qırıb və düşür, başını da tutur belə, çalan uşaqlardır. Çalan uşaqlardır, sonra da bizə yazırlar, xayiş edirlər ki, bəs bu video bizə problem yaradıb, nə bilən, filan edib, belə, yəni, birdən səslənir ki, valla bu şeylər sizin üçündür, bunu biz, beytin xatirlərinə xatirlər olun, bu sadəcə olaraq göstərir, güzgüdür, Avtosfer TV güzgüdür və bundan sonra izləyəcəyiniz verilişlərimiz də marifləndirici xarakter daşıyacaq və ona görə bir daha buradan səslənərək sizin təşriflərinizi istəyirik. Yəni, şərh bölməsinə təşriflərinizi yazın, hansı mövzuları görmək istəyirsiniz. Ümumiyyətlə, format olaraq da təşrif verə bilərsiniz. Bu bizim ilk buraxılmış, sınaq buraxılışıdır və düşünürük ki, bu gələcəkdə hər bir sürücünün, hər bir yol hərəkət iştirakçının ümumiyyətlə vətəndaşlarımızın təhlükəsizliyi üçün önəmli bir proqram olacaqdır. Mən təşəkkür edirəm sizə, Mədim Məlləm Təbriz. Təşəkkür edirəm və oxuzlarımızdan təşəkkürlərinizi gözləyirik. Gözləyirik. Mən bizi dinləyənlərə, bizə bilən insanlara, bizə baxanlara təşəkkürümü bildirirəm və biz Monza yadlarının dəstəyi ilə bu buraxışlarımızı mütəmadə olaraq həyata keçirəcəyik. Xoşbər Məlləmədə göstərdiyi dəstəyə görə bir daha təşəkkür edirəm.